Ayo. Yok yok oraya gitme. Ne korkuram oradan. Ay yandırdım ışıkları. Ay. Ay yandır ışıkları. Yanır. Hep bir ışık yanır. Yandır ışıklar buraya patladı. Yandı. Oynadı. Aynen yerine. Oynadı. Yandırdım ışıkları. Ya nətər yanmır axı. Belə yanmır da axı bu. Oyna, oyna dur. Ay, buraya partlayacak yandır ışıkları. Ay Allah, bu nədir? Oy. Ay, kölgəm deyə. Ay Allah haqqı. Səmi, vəziyyətim pisdir, özümüz idarə edə bilmirəm. Əvvəl eləyəmirəm, ey qaranlıqda qorxuram. Belə olacaq da elə işıq. Biraz da artırmır, buraya part, biraz da tam aydınlıq olsun. Ay, nən... Yo, belə olmaz, yo. Ay Allah, ora qaranlıqdır. Orada bir ışık oynan ha. Allah sen ben sevvel. Nehle şeytana. Nehle şeytana. Hakikaten pisem. Başlamışıq. Salamlaştım ben tamaşaçılarla. Yok. Niye? Bir salamlaşım tezden başlayayım da. Söndürersen ışıkları. Ha yok. Yok, ışıklar söndürme. Ne karsın, kaç ışıklar söndürme. Salınlaşmasam diye bir yoktu, ışıklar söndürme. Yok. Ay özüne gel. Özüne gel. Başlayak. Yanır. Yanır. Salam meleçim. Nətər salamlaşım sizinle. Sağ olun. Getmirəm. Tutarmamışıq hələ. Ben nətər başladık biz. Ay özünə gəl, ay zanlıq, ay özünə gəl. Ay özümü əl alamıram, toflayamıram. Ay başıma iş gəlibdir. Fobiya yaranıb məndə. Qorxuram. Bura işıqdır, amma ora qaranlıqdır. O yanda qaranlıqdır. Nə məsələdir, nə olubdur? Niyə sol vermişsin, Şabala, sən niyə bu vəziyyətdəsən? Ay bir həftə içində arıqlayıb çöpə dönmüşəm. Başım gedir. Sonra uşaqlar tutup gətirirlər. Ki bu sənin başın idi, gedirdi. Qorxub şeydi. Sümüyə düşməsin. Düşdü vəssalam, öldün. Düşüb düşür sümüyümə. Vot-vot gedirəm. Gedirəm mən. Yox, getmirdim. Niyə qayıtdım bə bura? Nə danışasıydı? Çox pisəm. Biraz özümü toparlayım, biraz özümü toparlayım, toparlayım. Toparladım. Ay işsiz güçsüz adamam. Hara gedirəm alınmırdı. Məhlədən evə düşürəm, evdən məhləyə qalxıram. Bilmirəm nə iş görüm. Qonşu qara pişi ilə çıxır qabağıma. Biri boş vedrə ilə çıxır. Biri ayağımın altını süpürür ki, süpürgəni taftalayım, şərə düşüm. Belə-belə şeylərlə həyatım altı üstünə çevrilibdir. Yenə iş tapa bilmirəm. Yenə gəlib oturmuşdum evdə. Yenə əllər boyun arxasına divanın küncün başımla yer eləmişəm. Yəni bütün gün orada yatmaqdan divanın künc hissəsində başımın izi qalıb. Hər günüm orada keçir. Evdən danlayırlar. Sən bu fərsizliklə kimi oxşadın, çəkdin? Ailəmin uşaqları qaz vurur, qazan doldurur. Sən qaz vurursan, qonşunun qazını raqatqa ilə, daşla, amma qazanı dolduramırsan, ha bala. Axırın hara gedəcəkdi? Bax, bu minvalından fikirləşirdim. Fikir mənə aparmışdı. Qapının taqqıldısına, tak, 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 fikirdən ayıldım. Ayma, qapı döyülür. Qulaq verdim, gördüm qapının ağzında söhbət gedir, hə, Zamiq evdədir. Ay, Zamiq, bəli, səni çağırırlar. Qapının ağzına çatdım. O xəyallarım alt üst oldu. Yəni, neçə illərdir görmədiyim bir əsgər yoldaşım. Qapının ağzında dayanıb. Ay, Zamiq, yəni o atmosferdən çıxıb qaçdım onun üstünə. Qucaqlaşdıq, görüşdük, öpüşdük. Ay, sən hara, bura hara, nə yaxşı gəlmisən, nə gözəl səni gördüm. Və dedi, bu günlər sən alt günündür. Hə, dedim, nə alt günündür, dəlisən sən. Hə, dedi, bu günlər alt günündür. Da sən, ay Zamiq, gəlmişəm, sənə təbrik edeyim. Elə qapını
Biraz da böyle araladım ki, təhsən, ailə ilə sən, kimlənsən. Gördüm, tova qapının ağzında 2020-nin 200 minlik maşını da dayanıbdır. Sənin, əsən Allah, onu biraz barının dibinə çək. Uşaqlar cızıb eləyər. Hədidin, narahat olma. Maşın da, laf belə cızılsın. Ay, nə tərsən, ay, özümü itirdim. Elə qapını çəkib, buna qapının ağzında söhbət eləmək istəyirdim. Bir dəfə fikirləşdim ki, ay, oğul, biz neçə illəri görüşmürük. 200 minlik də maşınla gəlib bu. İçəri keçmək lazımdır. Nəsə gəldi, keçdi içəri, momom tez. Masanı zadı, oturacaqlar, oturduq. Ay, nə var, nə yox, nə tərsən, dedi, ay, Zamiq. Gördüm sənin, al gününü yadımda saxlamışdım. Və fikirləşdim, dəqiq bu gündümü özümdə bir analiz elədim. Əskəri vaxtlarımız yadımıza düşdü. Onda sən ailəyə məktub yazırdın ad günündə. O məktubu da mən poçtdan göndərmişdim. Ondan tam dəqiqliyinə yadımdadır ki, bugün sən ad günündür. İndi bu Cavitdən danışacağım. Bu əskər yoldaşım Cavit. Biz əskərlikdə bir yerdə olmuşuq bu Cavitlə. Bu Cavit yuxudan ötürü ölürdü. Bunu harada axtarsa, hansısa bir ağacın, kolun, dərənin, akopun içindən tapıb çıxardırdıq. Şabala, daha dur da, bu qədər yatmaq olmaz. Bildirsin kimi, doğuşan kimi, hansı kolços oldu, hansı dərmədəşik oldu, bu özünü verirdi ora. Bir dəfə də poligondaydıq. Poligona getmişdik, atışa. O yana baxdım Cavit, bu yana baxdım Cavit, yoxdur. Dedim, yəqin ayaq yoluna zada gedibdir, gələr. Bu BTR-lər, BMP-lər başladı istiqamət almağa. Biz atış istiqamətlərini, hədəfi seçib vururduq. Gördüm, qarşıda tanklar artıq hərəkət istiqamətindədirlər. Çol kostu qarşı tərəf. Gördüm, çol elə bil nəsə, tərpənə fason oldu. Birdən dalığım saçdı ki, bu Cavid olar birdən. Yatar yenə bu çol kostun içində. Qışqıra, qaça-qaça gəldim. Bir, iki, raz vurur tankın belinə, tankın belinə bir dənə də raz vurur. Düşdüm çolun içində ki, Cavid həqiqətən də yatıb orada. Yəni, mən Cavidi qucaqlayıb, çevirib özümdən sol tərəfə atmasaydım, tank Cavidin üstündən keçirdi. Getdim, gördüm, elə bil ki, çexiski divan kreslodadır. Cavid belə yatıb, kolun tərpənməsini niyə bildim? Əli uyuşubdu, bu tərəfinə dəyişirmiş. Ona görə kol tərpənib. Bir tər durğuzdum, gətirdim. Yəni, Cavid də o anda mənə söylədi ki, sən mənim həyatımı xilas elədin, mən sənə bir can borcluyam. Bu da ona görə məni xatırlayır, məni həmişə yadına salır. Bu gündə, doğum günündə heç kim yoxdur, Cavid bizim evimizdədir. Oturduq bir masa ətrafında köhnə xatirələrdən, olanlardan, qalanlardan. Dedim, Cavid də yol gəlibdir, buna bir görə evdə nə var, bir qatıqdan, qaymaqdan, əppəkdən, pendirdən, kördən, zatdan. Elə bu minvanla fikirləşdim, dedim, yox, yaxşıdır öyle, daha o boyda yol gəlibdir, buna bir hünüçka kəsək. Tez düşdüm aşağı, elə qonşun çəpəninə belə boylandım ki, təzə çıxardılar hindişqaları, yemləyirlər. Elə göbəyə qədər belə əyildim, qarğı hasardı. Oradan birini belə götürdüm, dedim, ay Allah, sənə qurban olum, özün görürsən ki, evdə yoxdur. Mən bunu oğramıram, bunu günaha yazma, bunu borca yaz. Təzə sətirdən birinci imzadan, abzasdan yaz, inşallah pulun param olanda alıb ikisini qaytarıram əvəzinə. Tez çapıraq bu başını kəsdim, Azarvat bunu yonmaşda qoy, tufofqaya qəşəb böyünə, kartofdan zatdan da qızartsın, gətir. Həyat yoldaşımda kənd uşağı 2 dəqiqəyə bunu dəri boğaz elədi, qızartdı, gətdi stolun üstünə. Elə Cavid də sağ olsun, belə qoltu çıxıbdan bir yarım çıxartdı, qoydu masanın üstünə. Nəsə, söhbət eləyə bundan biraz da boğazımızı yaşdadıq. Söhbət bir qədər də səmimi oldu. Cavid stolun çəkdi, oturdu mənim yanımda, boynumu qucaqladı. Nə olubdur, niyə fikirlisən, nə iş görürsən, nə qarsan, nə inirsən, bu külü külfəti nətər dolandırırsan, doluxsundum. Başımı ehmalca qoydum çinlə çay Cavid. Ölmüşəm, yerdən götür. Aya, nə işləyirsən? Dedim, mən tova bu divanda işləyirəm ancaq. Qardaş, bir iş gücü olsaydı işləyərdim, bu divanı borcundan çıxanmayacam. Cavid dedə, qardaşın ölmüş ki. Nə iş istəyirsən? Məndə. Aya, Cavid, sən də mənim kimi yox idi. Aya, qardaş, nətər oldu, nə oldu? Dedə, heç nəyə zəmiq, nədir, evləndim, qardaş. Bütün mal, mülk, imarət, pul, obyektlər. Hamısı qaynatamdan qaldı mənə, evin tək qızını almışam. Ürəyimdən bir sızıltı, bir ağrı keçdi. Cəmaata qaynatasından mal müçk alanda, mənimkilərə də qaynatamcıl sordular, qardaş. Bir ildə ikisi öldü, qaynanamdan qaynatam. Sonra gəldi, qaynım adam vurdu, öldürdü. Onun problemləri, mənim də vəziyyətim püstə ölüdü, şükür Allah. Yaşayırdım, amma sordular, sümürdülər, datdılar. Heç nəyəm qalmadı. Mən də bu vəziyyətdəyəm.
həyat yoldaşım da gəlir, bizə qulluq eləmək istəyir, canfəşanlıq eləmək istəyir, əziz qonaqdır, amma arvat deyəsən maşını hər tərəfli süzüldü. Tova, hər adımı elə qulluq eləmirdi o. Bu Cavidə nəsə lap yaxşı qulluq eləməyə çalışır, çay soğuyur, aparır, istidir, gətirir, az qalıb cah qaflarını da mazdasın. Bu maşın arvadın gözünə yaman gerifdi. Dedi, ay Zamir, bala, iş məndə. Nə işdir, ay Cavid, nə qaracam? Heç sən, əlin cibində, bir yaxşı geyimdə, keçimdə olasan, əlin cibində, həftənin şənbə günü. Səhər saat 5-də durub gəlirsən, 5 saat sonra cəmsi, 10 tamamda pulumu verirəm, yola salıram. Acad, valla, belə deməyə də utanıram. Nə qazanacam, qazancım nə olacaq? Tüdəşnə, qardaşın səhər saat 5-dən 5 saatlıq işə 1000 manat pul. Getdim. Ay, Zamir. Ay, Cavid, nə ağrınam, nə tər verəsən? 10 manat, biri yox, 5 saatda 1000 manat. Getdim, 1000 manat adı işləmişəm mən. Görmüşəm, vabşı ümumiyyətlə. Getdim, bir tər durğuzdum. Çay, Cavid, elə bilmə, yox, ay, Zamir, qabala, dəqiqdir, qardaşım. Həftənin 5-ci, ancaq kəmbi günü. Gələsən, 5-dən 5 saatlıq iş 10-a qədər, həftədə bir dəfə. Yəni, mən bir ayda 4000 manat qazanacam. Hə, qazanasın. Yenə getdim. Yoldaşım soru ki, bunun ürək getməyə saadı var, bu nədir, xəstədir bu. Ay, dedi, yox, ay, qardaş, valla, nə bilim, belə nəsə eşitdi bu. Səni gördü, sevincəyə düşdü. Ay, nə səni sevincin? Bir aya 4000 manat. Arvat da pis olub, ağlayır, görürəm, sıxılır. Bütər qaldırdılar, məni tişətlər, otdular stolda. Ay, dedi, qardaşın ölmür ki, ay, Zamiq. Elə ondan ötürü bu qapıya gəlmişəm ki, sənin bir vəziyyətini də araşdırım. Heç də nə başına ağırdım, ay, Cavid, mən nə vaxtdan çıxa bilərəm işə? İş nə işdir, nə çətinliyi var, nəyi var, nə qarmalıyam? Dedi, valla, elə bir şey olmayacaq. Elə mənim bölümdə, əlin cibimdə bir-iki say işləri var. Onlara eləyəsən, minmadını çıxarıb qoyacam cibinə, çıxıb gələsən ailənin üstünə. Ay, bu bizə gəlib həftənin birinci günü. Qardaş, şənbi gününə kimi yatmıram. İnan Allaha, səhəri dir açıram. İlan vuran yatır, mən yatmıram. Arvat dirə, nə olub, arvat da düşüb sevincəyə. Mənlə yatmır. Hələ bilmir ya, nə iş görəcəm. Amma bir onu biləm ki, əli cibimdə olacam. Bəlkə arada sağ əlimi çıxartdım nəyəsə görə. Qalan belə problem zat yoxdur. Nəsə, qardaş, nə başınıza ağırdım, gəldi çatdı həftənin şənbə günü. Onsuz da gecədən yatmamışam. Baxıram, saat 4. 5-ə işləyib 5 dəqiqə, 5-ə işləyib 10 dəqiqə. Bu vaxta qəstimə durub. 1000 manat bugün evə pul gətirməliyəm, deyilənə görə. Nəsə, əynimiz adımı geyindim, elədim, arvat da mənə yatmayıb, sağ olsun. 4-5 dənə qəndi, bir stəkən çayın sinatı laq-laq-laq-laq qarışır ki, ürəyində qut olsun, heç olmasa. Ay, kişi, işə gedirsən. Dedim, az, yaxşı, geyindim, elədim, qəşə, səliqəli, səhmanı, bir nisiyə taksici, əmsi, neçə yaparsan, 10 manat, axşam 20 manat verəcəm sənə. Hə, narahatlıq yoxdur, yəni mənim mənzil başım çatdır. Gəldim, çatdım mənzil başına. Böyük bir boş sahədir. Bir innicinli yoxdur. Bir dənə elə bir görürəm ki, bu sahənin ortasında balaca bir dənə putqa oxşayan bir şey var. İçində də biləm ki, işıq közərir, yanmır, yoxdur. Hər yerdə zülmətdir. Səhər saat 5 ola, qış ayı ola. Zülmətə qərq olub hər yer. Gəldim elə yavaşca o, baxdım o taxtanın içindən, gördüm ki, Cavid oturub içərdə. Aya bir tər fırlandım, qapını taxdım, açdım, ay Cavid. Burada nə qarsan, qardaş, bizim işimizin adı nədir? Bizi burdan gəlib maşın götürəcək, biz harasa gedəcəkmi? Nə məsələdir? Elə belə putqanı fırlanırdım, gördüm, yolu da bir ağaç budağından belə kəsən fason ediblər. Şlaqbon əvəzi. Dedi, ay, yoxu, Zamiq, elə bizim işimiz buradır. Ay, Cavid, nə işdir bura? Dedi, qardaş, bu boyda sahə mənim sahəmdir. Bura mal bazarıdır. Mən nə aracam indi burada, Cavid? Dedi, qardaş, mən elə bir tək çatdıram bura, mallar gələcək, nə vaxt gələcək? Cəmisi 1-2 dəqiqə qalıbdır. Həyəcanlı anlar başlayacaqdır, biraz ayağını yerə möhkəmdir, ə. Bura heyvan gətirirlər, iri buynuzdur, xırda buynuzdur, mən tək çatdıram buradım. Həm say, həm yaz, alladırlar burada. Sənin işin, sırf gələn heyvanların bütün başlarla sayını deyib, mənə demək, mən də onları qeyd edirəm. Deməli belə, xırda buynuzlu heyvanların biri 1 manatdandır, iri buynuzlu heyvanların qiyməti 2 manatdandır. Amma erkək ilə dişisinin fərqi var. Erkək 3 manatdır, dişi 2 manatdır. Yəni, belə aralarda dəyişir. Atdır, öküzlər yox,
uzun qulaqlar da onun içindədir, 2 manatdır. Yəni bunların hamısı qiymətindədir. Biz yəni burdan təxminən nə qədər pul qazanacağıq? Dedi özün görəsən. Heç yoxsa bir 10 min pulumuz var, bu 1000 manat da sənindir. Yaxşı işləsə, işimiz yaxşı olsa, dəqiq saydısan, say düz gəlsə əlavə də pul verəcəm sənə. Aya qardaş, zəlzələ olanda nətər olur? Birinci lüstr tökələnir də. Burada lüstr zat yoxdur axı. Baxdım ki ayağımın altında valla eləyir torpaq. Elə bil bu dəqiqə qaynayacaq. İlahi, sağa söndüm nə gördüm? Qardaş, zillə gələn, kamazla gələn, traktorla gələn, tırla gələn, çiynində öküz dartan, elə bil ki büyük bir uğurdu gəlir. Səhər tezdən səs götürübdü bütün sahəni. Yəni bu ağac parçasını qaldırıram yuxarı, bir-bir saymağa başlayacağım. İlk olaraq gəldi bir qazan, toz duman qalxdı, qaranlıq, göz gözü görmür. Dedi, davay zamik, iş başladı, iş başına. Ay, birinci səfərdə əsirəm, heyvanlardan da biraz qorxuram. Ən əsası da bilirəm ki, qoş vurandı, öküzdü, atdı, ağız atar, eşşəkdi. Atdan diri yıxılan ölmür, eşşəkdən yıxılan ölür. Yəni belə heyvanlardan bu nöqtəyə nəzərdən qorxuram. Qoyunlardan qorxmuram. Qoyundur ana bu. Qoyundur. Bir şey ki, bir çoban 1000 dənə qoyunu qabağına salıb otarır. Ana burada nə var ki? Nəsə qardaş gəldi bir dənə qazıl dəyəndi. Bortunu elə yuxarı atdıq. Sabit qaçı davay, dırmaşdın. Hara? Saymaq lazımdır. Day nə qədədir? Abala heç nə 30 dənə qoyundur. Sabit dedi, yoxsa say. Yütər qardaş, fananım, 1, 2, 3, 4, 3, 4, 5, 6, 7, 10, 20 oldu, bırax. 20 dənə qeyd aldı. Aya qardaş, bir traktor gəlir. Nədir bunun dalında qoşqulu? Aya qoyun, inək, bütün heyvanlardan var. Aya nə qədədir? 5 dənə qoyundu, 2 dənə atdı. Çıxdım, baxdım, düzdür, ver. Bir dənə gəldi bartavoy uazdı, yekələrdən. Dəyandı. Nədir bunun içində? Heç nə bala, 10 baş öküzdü, 30 dənə də qoyundu. Aya, öküz atdı, eşitdim, irpələndim. Öküz, aaa! Dedim, ay Cavid, valla bu kimizlə baxıram, Nürana da məxşuyur. Valla bu elə-elədir. 10 dənə öküz olar bu maşında, 30 dənə də qoyundurlar. Bu maşın bezrazmer də ölü ha. Dedim, ay Cavid, sənə bunu nəyə gətmişəm başqa ilə? 1000 manat sənə nəyə verəm? Bunları başlarla saymaq lazımdır. Ondan başqa da bu kişi sənə alada bilər. 10 baş öküz deyirsə, bunun dişisi ola bilər içində, yanı balalsız olar, sıx olar, yuxarıdan aşağı görənmərsən. Bunların hamısına baxmaq lazımdır. Nə işə keçdik? Nəsə? Nəsə qardaş, yavaş-yavaş barmağımın ucunda gəldim elə, tenti belə araladım ki, görün bunun içində nə var. Fanarı belə vurduğumdan, qardaş, 20 dənə belə-belə göz. Baxır, o qaranlıqda amma burundan çıxan, havanı hiss eləyirəm. Dedim, ay Cavid, arınam, elə baxıram, 20 dənə göz baxır mə. Bu 10 dənə başdır. Qalan da xırda heyvanlardır. Yəni, bu 2 dənə nurani adam oxşur, bizi allatmaz. Dedim, ay Cavid, bəs deyirəm, axı, bunun erkəyini, dişini yoxlamaq lazımdır. Ola bilər, balası olar, ayağın yanından da görmərsən, balasını da əlavə puldur 50 qəpikdən. Bunlar hamısı puldur. Ay Allah, sənə qurban ol. Fanarı tükün, məsələ, tutdum ağzımda. Dırmaşdım borta, qıraq tərəfdən yavaşca sürüldüm, düşdüm, dalımı verdim bortun qırağına. Qoyunlardan ağarım. Vay dayanım, bilmirəm başlayım, yoxsa qoyunların başını qırağı eləyim. Bax, belə bir vəziyyətdir. Nəsə, qardaş, yavaş-yavaş elə əl atıram öküzün, bu öküzün başıdır. Sonra əl atıram aşaqlardan, zatdan erkək yetişidir. Yavaş-yavaş, yavaş-yavaş say hesabını beynimdə götürürəm. Bir dənə də yetim quzudur, nədir? Daldan gəlir əlimi, yalıyır, irpələndəm, o yana dur. Səsimi çıxardamıram ki, ürkərlər, dana öküzdür, ürkər. Nəsə, qardaş, belə yavaş-yavaş sayıram, bu qoyunda elə belə anası mənəm, dalımdan əl çəkmir. O yana dur, dana, o yana dur. Bunları sayıb, yavaş-yavaş elə böyrümü borta verirdim belə, gəldim qoyunlar tərəfə. Öküzlərə yavaş-yavaş başlarını saydım, aşağıdan baxdım elədim. Gördüm, day-day deyən 10 dənə öküzdür. Özdə öküz, aaa!
Gəldim yavaş-yavaş. Portdan aralandım ortaya ki, qabağımda qoyunlar sayım, səhv elədim ki, dalım öküzlərə tərəf oldu. Gördüm nəsə, hənirti məni bürüyür. Elə qoyunlar salıb, sayıb, yerini dəqiqləşdirir, sayıları 30-dumu. Sönürdüm ki, belə oradan deyim, ay Cavid, 10 öküzdü, 30 qoyundu. Onda gördüm ki, sinəm göynədi. Elə bir qavırqalarım, bax, bir oldu. Buram elə bildim, onurğa sütunuma dəydi. Və o məqamda bunları mən fikirləşə, sən demə, boxtdan çölə gedirəmmiş. Yəni, havada fikirləşirəmmiş bunları. Yəni, boxtdan çölə. Çölə üstə nətər dəydimsə, ana, zuq elədim. Sinəmdə peçatdı. Öküzün biri gözünə döndüyüm. Çönəm momentdə dal ayağı ilə nətər qoyarsa mə, nə başınız ağırdım. Bayaq ölmüşsən, bildir ölmüşsən. Dəydim zuq qultuma, Cavid dedi ki, pəhə, ay elə bilirsən asan şeydi. Qardaş, yerdən dikəlib qalxmaq da istəmirəm. Nəfəs gedibdi. Gedib. Az qala əlimi ağzımdan salıb qabırqalarımı bir-bir çıxartmaq istəyirəm ki, nəfəsim gəlsin. Ölürəm. Qalmışam yerdə. Nəsə, yəni o yerdə, o vəziyyətdə kürəyi üstündə sayı düz dedim. Cavid, 30 qoyundu, 10 dənə də öküzdü. Bir tər Cavid gəldi, mənə yaxınlaşdı. Qaldırdı, çay zəmi, dur ağrınam. Yəni, narahat olma, heyvandır. Yəni, o heyvandır da, bunun dil ağzı yoxdur. Mən heyvana indi nətər başa salım ki, bunu niyə bu günə qoydun? Yəni, o vəziyyətdə bir tər Cavid mən gətirdi, elə o balaca domikin böyrünə bir tər kürəyimi qoydum, durdum. Bu minvalından gələn maşınları, heyvanları yavaş-yavaş sayıram, təhvil verirəm. Bu qulağımı görsünüz, parası yoxdur. Sağ qulağımda eşitmir. Cəmatı sol qulağımdan dinləyirəm. Bu sağ qulağımda at qapıb. Qardaş, elə həminki günü bir qazel gətdilər. Qay, nə yaparsan? Ay, oğul, iki dənə atdı. Elə qazelin dalına keçdim, belə baxırdım, gördüm hə, bir, iki. Ay, səni əclaf dayı. Yəni, birini də gizlədikmiş sağda. Yəni, iki bilib, iki sayırdım. Bu, buradan nətər qafçı, yəni, qaçıya mən heyvan döyləm, mən niyə saymırsan? Yəni, bunu demək istəyirdi, qulağın parası getdi. Qulaq stroydan çıxıbdır, yoxdur. Cəmatı belə dinləyirəm, hə? Ay, Cavid, buradan danışma, eşitmirəm, nana. Gəl, bu yanımdan dinə deyirsənsə. Qulaq yoxdur, qardaş. Qavırqa yoxdur. Vəziyyət pis. Bu məqamda gördüm ki, bazara bir qışqırışma düşdü. Ay, qoymayın, avdıl kişinin dəli öküzü gəlir. Ay, Cavid, nədir? Dedə, bu avdıl kişidir. Hər həftə bazara bir dəli mal gətirir. Vəhşi maldır. Yəni, onu oyandan görənlər hamı qaçır ki, bu, bunu keçirsin. Bazara bunlar həm kalbasa yaparlar, saskı yaparlar. Hara parlası bilmirik. Amma yaxşı pulada bunu satır. Bax, bu öküzün qiyməti 10 manatdır. Yəni, bundan 10 manat alıb içəri bıraxırıq. Ay, dedim, 10 manat da burada var. Dedi, Zamiq, diri tutsan faizi səndir. Hə, dedim, ya, olan olub, keçən keçib bəlkə edindən sonra kövrəlmən yeri yox. Yəni, yağışdan çıxır, yağmura düşür. Söhbət budur. Daha nə, İstanbul'un yağışda nə qorxusu? Onsa yox ha, ölü kim bir şeyəm. Elə tatiya tatiya yavaş-yavaş Avdıldan qavana çıxırdım. Şah Avdılday, xoş gəlmişsən, Allah bərəkət versin. Apar içəri, mən bu abu havanı görməmişəm, axı, bilirəm öküz dəlidir. Amma belə sərək öküz. Birin səfəydi görürdü. Nə başınız ağırdı? Avdıl kişinin əlindən çıxan dana, öküz. Mən də kakraz elə bu köynəyə giyinmişdim. Nə yemirsən turşulu. Onu gördüm ki, sinəmdən yenə nəsə tutdu. Bu səfə kürəyim çat verdi. Daha içərdə qabaqda nə qalıb ki? Qabaqda yoxdur ki, qabırqalar yoxdur. Onurğa sütunum elə bil, dördüncü fəqərədən qırıldı.
Qoymağıyla sərələndim. Onu gördüm ki, ağzı aşağı olmasam, bu mənim sifətimdə şinlik qoymayacaq. Bir tər ayımamı eləyib sifətimi tutdum. Öküz nağarı belimin quruncunu qırır. Tova nağarı. Başı ilə yerləşmək deyirlər. İzaq olsun, birində pristup tanı nağarı. Başı ilə yerləşir. Bu öküz nağarı. İki qolun arasından buynuzları keçirdi. Elə bir diriyib yerə buradan da təsəvvür edin belə. Qalxmağa imkan vermir. Baş da belə. Eşir. Elə bil ki, 10 madı bundan alacaq. Mən avdıldan alacaq. Sən mən niyə bugünə qoyacaq? Nə başını dağını gördüm, elə yerim rahatdır. Bu öküz də məni qəşək masaj eləyir. Quluncumuz adımı qırıbdır. Elə bir anadan bu dəqiq olmuşam. Elə qolumun biri bu tərəfimdə, biri də sol tərəfimdə. Ehmalcana dedim, ay Cavid, andıra qalsın belə çörək qazanmaq ürəyimdə. Məni yuxu tutdu. Orada da oldum meyit. Nəsə, o yuxu tutan yataram orada. Nə yuxu? Bir də belə gözümü açdım ki, yumru bir projektordur, sifətimə qoyur. Ağzımda süni nəfəs balonu. Qolumu istədim, tərpədim, gördüm, tərpədəmirəm. Ayaq tərpədim, tərpədəmirəm. Heç nə tərpədəmirəm. Gözlərimi açdım, işarə elədim ki, bu ağzımdakını çıxardın. Bu süni nəfəs deyil, nəticə boğuluram. Nəsə, metrə ağzımdan bir qırağı çəkdi, dedim, mən hardayam? Elədi. Cəhənnəmdə. Dedim, mən elə deyəsəm, bura cəhənnəm kimi bir şeydir. Nə olubdu mənə? Dedi, sənə nə olubdu? Ay, oğula, bala, sənə kamaz vurubdu mu? Sən tanqın altında qalıbsan mı? Dedim, kaş elə helə olaydı. Nə məsələdir? Gördüm, David də başımın üstündə boynum büküb durur. Həkim qayıt ki, heç nə. Deməli, belə, qavrqaların hamısı cipsdədir. Qol cipsdədir. Qulaq cipsdədir. Onsuz da Allahından sağ qulaq eşitmirdi. Onurqa sütunun 4-cü fəqərəsinin arasında bir dananın buynuzu ilişib qalıb. Onu çıxardanmarıq sinirin üstündədir. O hələ ki qalmalıdır. Dalağın parçalanmışdı. Onu lazerin əməliyyatdan elədik. Tihdiyə elədik. Də ki, nə olacaq? Dedi, heç nə bələ. Elə bilsən, 500 manat pul ödəniş ediblər. Ay Cavid, mən nə tər oldu bəs? Dedi, ay Zamiq, valla nə deyim, yəni iş işdir, qardaş. Sən saat 10-a qədər işləyənmədin, yəni 5 saat işləyənmədin, 2 saat işlədin, mən də 2 saatin pulunu hesabladım, verdim eləsə. Yəni 500 manat. Hə, Cavid, heç olmaz həkimdir də, qardaş, mən belə danışmamışdım səndən ki, yəni sən bir nəyə olsun, nəsə problemli olsa, onu mən öz üzərimə götürürəm. Yox, öz üzərimə zadıma götürə bilmirdim, qardaş. 500 manatda xərcini sıxıbdı, bu 500 manatda verdim həkimlərə. Yəni, burada da mənə işi gətirmədi. Alındıranmadım. Amma bir şey fikirləşdim öz-özümə. Dedim, yox, nə tər olur olsun. Dalaq getsə də, ciyər getsə də, qol getsə də, qabırğa qırılsa da, mən dirəşəcəm. Niyə? Çünki bütün bunların hamısı o öküzlərin ucbatından başıma gəldi. Söhbət hamısı qaranlığın problemi idi. Və mən qarşıma məqsəd qoydum ki, matador olmalıyam. Yəni, bu öküzləri sayə-sayə mən olsun da matador olmağa az qalmışdım. Prosto bir öküz, bir balaca sintrofqanı düz götürmədim deyə. Elə bir yayınmaq istədim, belə keçsin, o da promu götürdü məni. Əslində, ona hazırlaşırdım ki, belə eləyim, gəlsin, belə eləyim. Alındıranmadım. Lobolub girdi mənə öküz. O səhvini düzətməkdən ötürü mən hələ bu öküzlərlə çox spitalindən keçəcəm. Onların daxili aləmlərini öyrənməliyəm. Onların baxış bucaqlarını öyrənməliyəm. Onların buynuzlarının itiliyini öyrənməliyəm, ayaqlarının ölçüsünü öyrənməliyəm. Dəbilqə, bütün bunları artıq özümdə o xəstə çarpayıcısında beynindən keçirdirəm ki, mən bu işin öhdəsindən gəlməliyəm. Qardaş, bax, ona görə də məndə bir qorxu sindromu, bir qorxu fobiyası yaranıbdır. Elə oradan qalıbdır. Günüz olsaydı, bu öküzlərin yanında sənin nə azların var, arığın nə işin var qorxuda vurub qılçasını qırırdılar. Yəni, günüz olsaydı, qıraqdan da sayardım. Bu geyə məni bir vahiməyə saldı, məni bir təlatümün içərisinə qərq elədi. Ona görə də, qardaş, qaranlıq olan kimi özümü pis edirəm. Mən gedirəm, qadın qarım, ışıqları söndürmür. Qoy, mən təmiz buradan çıxım ışıqla, sonra ışıqları söndürərsiniz. Ağla söndürmə, həli qısək oradan söndürmə. Mən çıxım sonra. De, gedirəm, özüdən müqayyət olun. Çalışın, başınıza belə işlər gəlməsən. Gülmək qadağandır. Gülürsən, gül. Gülmürsən, gül. Söndürmə. Bax, söndürmə ha.
Çıkı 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 çıkı.